Hazırda Şuşada olan xüsusi müxbirimiz Nurlan Vilayətoğlu bizimlə canlı bağlantıdadır. Nurlan bizə hazırlıqlar barədə məlumat verəcək. Nurlan, salam, hər vaxtın xeyir. Salam Günel, hər vaxtınız xeyir. Nurlan, hazırlıqlar necə gedir? Buyur, sənə işdək. Bəli Günel, sizin də qeyd etdiyiniz kimi tarixi görüşün başlamasına artıq saatlar qalır və deyə bilərəm ki, görüşə hazırlıq tam yekunlaşıb. Bir qədər sonra rəsmi qarşılama mərasimi olacaq. Təbii ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən qarşılanacaq. Daha sonra təkbətək görüş baş tutmalıdır. Ondan sonraki mərhələdə isə imzalanma mərasimi, razılaşmalar, yəni müəyyən olunan sənədlərin imzalanması mərasimi baş tutacaq. Daha sonra isə heyətlər arası görüş olmalıdır. Bununla yanaşı, təbii ki, bu görüşlərdən sonra düşünürəm ki, şəhər turu da olacaq. Daha doğrusu, bununla bağlı artıq biz proqramı əldə edə bilmişik. Təbii ki, görüşün rəsmi hissəsindən sonra Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Azərbaycan Prezidenti İlham Əliyev birlikdə şəhər turu olmalıdır. Yəni, şəhərlə tanışlıq olmalıdır. Təbii ki, bu tarixi bir görüşdür, tarixi bir hadisədir və qeyd edim ki, görüşü işıqlandırmaq üçün Azərbaycan media nümayəndələri ilə yanaşı xarici kütləvi informasiya vasitələrinin nümayəndələri də öz yerlərini alıblar. Xüsusilə Türkiyə mətbuatı təbii olaraq buna daha böyük diqqət göstərir. Belə deyək, televiziya kanalları ilə yanaşı köşə yazarlarını da biz burada gördük. Onlar da öz fikirlərini, həm şəhərlə tanışlıqları barədə öz fikirlərini təbii ki, bölüşəcəklər. Bir ki, əlavələr də eləmək istəyirəm. Belə ki, Şuşaya gələrkən, təbii ki, biz zəfər yolu ilə gəldik və tikinti yenidən qurma işləri barəsində məlumat vermək istəyirəm ki, bütün bu istiqamətdə tikinti yenidən qurma işləri öz axını ilə davam edir. Deyərdim ki, maksimum sürətlə davam edir. Bəzi ərazilərdə, təbii ki, Türkiyə xüsusilə kütləvi informasiya vasitələri həmin ərazilərlə də tanış oldular. Həmin tikinti yenidən qurma işləri ilə yaxından tanış oldular. Eyni zamanda Azərbaycan ordusunun hansı yollardan, necə mərd-mərdanə, necə cəsarətlə həmin yollardan keçərək Şuşaya gedən yolu, zəfərə gedən yolu hansı belə deyə, çətinliklərlə aşdığını və Azərbaycan ordusunun qüdrəti ilə də təbii ki, tanış oldular. Bir daha qeyd edim ki, tarixi görüşə saatlar qalır və biz maksimum dərəcədə Günel həm sizə, həm də tamaşaçıları görüş barəsində informasiya verəcəyik, görüş barəsində məlumatları sizlərə təqdim edəcəyik. Günel. Təşəkkür edirəm Nurlan ətraflı məlumatına görə və biz əlbəttə ki, xəbərlərin irəliyən dəqiqələrində həmin o tarixi görüşlə bağlı səndən daha ətraflı məlumat əldə etməyə çalışacağıq. Bir daha xatırladım ki, bizimlə canlı bağlantıda Şuşada olan əməkdaşımız Nurlan Vilayətoğlu idi.